Gəlmişkən toxunduz, ona görə o istiqamətdə bir cavab alım. İndi Ermənistanın baş naziri iştirak edəcək, Azərbaycan prezidentinin iştirakı da gözlənilir Münhen Təhlükəsizlik Konferansında. Necə fikirləşirsiniz? Orada müəyyən bir məqamda ikili bir görüşün keçirilməsi gözlənilə bilərmi? Düşünmürəm ki, belə bir məsələ gündəmdə olsun. Ona görə ki, ən azından müzakirə predmeti olmalıdır. Müzakirə predmeti üçün öncə Xarici İşlər Nazirlərinin görüşüb bəzi məsələləri razılaşdırmasına ehtiyac var. Ermənistan iddia edir ki, artıq üçüncü dəfə sənəti işləyərək və özlərinin qeydlərini, əlavələrini edərək Azərbaycana bu sənəd təqdim olunur. Və bu məsələ Azərbaycanda müzakirə predmeti olandan sonra iki dövlətin Xarici İşlər Nazirləri arasında görüşülərək ciddi müzakirə olunmalıdır. Yalnız razılıqlar olduğu təqdirdə dövlət başçılarının müzakirəsinə bu məsələ çıxarıla bilər. Ona görə də belə bir görüşün keçirilməsini mən istisna edirəm. Aydındır. İndi məsələyə baxdıqda biz, siz də vurguladınız, Ermənistan tərəfi yenə də özünü sülhpərvər bir tərəf kimi görüntüsünü yaratmağa cəhd edir ki, göndərmişik təklifi sülhə hazırıq deyə bir açıqlama verir, amma Qarabağa dair məsələni təkliflər içərisinə salır. Bir məqama da toxunur ki, biz çalışırıq ki, danışıqların üçüncü raundu zamanı əldə edilmiş irəliləyişin inkişafına nail olaq. Bu danışıqlar ərəfəsində nələr idi? Qarşılıqlı olaraq ərazi bütövlüyün tanınması idi, BMT nizamnaməsi, Almatı bəyannaməsi və eyni zamanda Soçi bəyannaməsinə də nəzər yetirdikdə mövcud olan üç tərəfli bəyanatların sürətli şəkildə icrasıdır. Bunu nəzərdə tutarsa əgər, axı hazırda biz gördüyümüz odur ki, nə Zəngəzur dəhlizinin açılması, nə ərazi bütövlüyünün tanınmasına dair Ermənistandan bir addım gəlmir. Yaxşı, belə olduğu təqdirdə, Azərbaycan tərəfini qane etmədiyi təqdirdə rəsmi Bakının tutacağı mövqe nə olacaq? Əlbəttə ki, Azərbaycan bu sənədi qəbul etməyəcək.